Ölkəmizin inkişafı, vətəndaşların həyat keyfiyyətinin daha da yaxşılaşdırılması üçün təklifiniz var? Elə isə Təklifim Var layihəsi ilə tanış olun. Əvvəlcə 3w.təklifimvar.az saytına daxil olaraq qeydiyyatdan keçin. Məlumatlarınızı daxil edərək qeydiyyatınızı təsdiqləyin. Öz təklifinizi vermək üçün ana səhifədəki Təklif Ver düyməsinə klikləyin. Açılan səhifədə təklifinizin başlığı, mövzu kateqoriyası, aid olduğu ərazi və ünvanı, müvafiq foto və video materialları əlavə etdikdən sonra təklifinizi ətraflı şərh edin. Adınızın anonim olaraq qalmasını istəyirsinizsə, təklifi anonim olaraq ver düyməsinə klikləyin. Təklifiniz haqqında müvafiq məlumatları qeyd etdikdən sonra təklifi göndər düyməsinə klikləyərək təsdiqləyin. Ölkəmizin inkişafı üçün birgə çalışaq.